Rahim, huve Allahu ehad. Allahu semed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Bugün səhər saatlarından etibarən Azərbaycan xalqı Şəhidlər Xiyabanına üz tutaraq 1990-cı il 20 yanvar hadisələri zamanı ölkəmizin azadlığı uğrunda canlarından keçən qəhrəman vətən oğullarının məzarını ziyarət edir. Teleqraf.com-un məlumatına görə insanlar şəhidlərin məzarı önünə gül dəstələri düzür. Onların ruhuna duaları oxuyurlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin.